9 iyul 2023-cü il Müdafiə Nazirliyinin yaydığı məlumatı diqqətinizə çatdırıram. İyulun 8-i saat 23:40-dan iyulun 9-u saat 06:05-ədək, yəni bugün səhər saatlarına qədər Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Zərkənd, Ağaraq rayonunun Karçevan yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana və Dəmirçidam, Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kilit yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. İyulun 8-i saat 22:35-dən 23:10-ədək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa və Kəlbəcər rayonları istiqamətində yerləşən mövqələri də atəşə tutulub, bölmələrimiz tərəfindən bu istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan əlavə Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopterlər ordumuzun Naxçıvan Muxtar Respublikası və Laçın rayon ərazilərində yerləşən mövqələri qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter və Xocavənd rayonu Tağavert kəndi istiqamətində yerləşən bölmələrimizin mövqələri üzərində kəşfiyyat xarakterli uçuşlar aparmağa cəhd göstərib, görülən təxirə salınmaz tədbirlər nəticəsində mövqələrimiz üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən kvadrokopterin fəaliyyətinin qarşısı alınıb. Eyni zamanda mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqələrinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində dayandırılıb.